Sevinç bacıları YouTube kanalında yayımlanan Dəliden Doğru Xəbər verilişinin qonağı olublar. Biqaz xəbər verir ki, veriliş zamanı maraqlı faktların üstü açılıb. Belə ki, verilişin aparıcısı aktyor Elşən Orucov bildirib ki, əkizlərin birinə nəsə olanda digərinə də eyni hadisə baş verir. Deməli, keçən il Sevinç bir oğlanı sevib. Sevil də evdə oturduğu yerdə eşqə düşüb. Zəng vurub bacısına ki, evdə oturduğum yerdə eşqə düşmüşəm. Sevinç o oğlandan ayrılana kimi Sevil evdən çölə çıxmayıb ki, şeytan onu aldadar. Daha sonra bacılar Elşənin dediklərini təsdiq ediblər. Sevil əlavə edib ki, həmişə Sevinç ona əziyyət verir. Mən bunun evində qulluqçuyam, köməkçisiyəm.